Salam, ərvadınız xeyirli olsun. Vas hazırda məktəbə yaxın 3 otaqlı həyət evi satışa çıxıbdır. Ev tam təmirli vəziyyətdədir. Bu evin üst görünüşü belə bir bir maşın rahatlıqla yerləşəcək həyəti qalıbdır. Həyətə daş döşənib. Belə bir genişlikdə həyəti qalıb. Bu, bu evin üst görünüşü və üstünən əlavə olaraq yenə də emosiya çəkiləcəkdir. Fasadi emosiyası vurulacaq. Ev kürsülüdür. 7-8 daş kürsülüdür. Geniş zirzəmsi var. Fundament qarkas betonludur. 4 bir tərəfi qoşa daşla tikilib və pəncərlərin də üstündən beton kəmər gedibdi. Evin hər bir tərəfinə. Gəldəyəm evin üstü və bu padvanı da göstərim ki, bax belə bir geniş indi bir padvar var. Ha? Evdə e onun dedim ki, həyatda artıq təmizlik işləri gedir. Yəni bu həyatın budularda yığılsınlar. Reyvə daxil olaraq Evin sənədləri onu qeyd etdiyim ki qaydasındadır. Notarial qaydada alıq satığa gediləcəkdir. Evə daxil olduqda geniş bir dəhlizi, döşəməsi taxtadır, bax burulub. Təmiz taxta qapılar qoyulub. Otaqlar, otaqların hər birinin qapısı göründüyü kimi dəhliz açılır. Bax burda geniş bir zavralı yerləşir. Qaz, su, işıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Kombi sistem hər bir otağa çəkilib. Kondensator üçün işıq xətti çəkilib belə bir genişlikdə. Bura isə TV üçün də işıq xətti çəkilibdir. Bura salon otağı və iki yataq otağıdır. Bir də qeyd edim ki, evin 4 bir tərəfi qoşa daşla da tikilib, beton kəmər də atılıbdır. Bura isə ikinci bir yataq otağı. Görəndə kimi bir tam təmirli vəziyyətdədir. Bax belə bir geniş də mətbəxi var. Mətbəx mebelçinin yeri hazır vəziyyətdədir artıq. Sonuncu göstərəcəyim yerdə. Bura isə hamam otağı üçün mətbəx fəali, bax belə bir geniş mətbəx fəali hamam otağı yerləşir. Evin başlanğıc qiyməti 48.000 manat deyilir. Real alıcıya endirim olacaqdır. Bu ev haqqında və digər başqa evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.